Hoş gördük her birinizi. Topaz Premier Ligasının 15. turu çerçevesinde Lənkəranda keçirilən Xəzər Lənkəranın Azal görüşündən canlı yayımda reportaja başlayırıq. Adrian Pitt'in asması uzaqlaşdırdı müdafiəçilər. Rahid'in təkrar zərbəsinə burada heç kim toxunmadı. Sadəcə son turlarda solğun təsir bağışlayır. Dində ötürülmə Adrian Pitt'dən yerlisi Skarlata ki burada biraz da toxuna bilsəydi topu artıq hesab açılmışdı ama alınmadı. İndi Adrian Pitt'də de yenidən top. Daha bir asma. Ailton topun qarşısını aldı və qoymadı qapı xəttini tərk etsin. Ama burada gördüyünüz kimi özünü yetirdi Elnur Abdullayev. Daha bir ötürmə. 11 metrli cərimə zərbəsi. Ruslan Məcidova qarşı Junior Nildo çempionatda 4 gol olan futbolçumuz. Nildo. Top qapının yanından keçdi. Qarlata ki burada top uzaqlaşdırdı. Uzaqdan zərbə çox təhlükəli idi. Pitin asması Nildo. Fit verildi. Pit zərbə yerinə yetirmədi. Todorovun zərbəsi top qapının üstündən keçdi. Zuhir. Ümumiyyətlə görünmür meydanda ötən dəqiqələrdə bir neçə epizodda müdaxilə etdi, amma demək olar ki ayağına bəlkə ən az top dəyən oyuncu məhz Mərakeşli idi. İndi burada çox təhlükəli ötürmə Oremi zərbəsi və top qapıdan keçdi. Üzr istəyirəm, bu Samuel Barlay idi. Samuel Barlay bir anlıq diqqətsizdi və hesab açıldı. İndi isə Sadio Tonkaran pressingi var və nəticə verdi. Sadio topladı. Özü vura bilər artıq zərbəni. Rikoşet və top qapının üstündən keçdi. Onun asması. Rahid yüksələ bilmədi. Topu Sadio'nun uzaqdan zərbəsi. Skarlataki indi sol cünaha keçirdiyi ucumu. Elnur da var burada. Abdullayev. Elnur'da da top. Xeyli irələdi. Elnur zərbəsi və gol. 1-1. Tilsimi qırdı Elnur Abdullayev və nəhayət ki Xəzər Lənkəran doğma stadionda qol vurdu. Elnur Abdullayev. Amma yaxşı ki qol vurduq və indi isə fasilə. Rauf Cabbarovun fiti, komandalar geyinib soyunma otağına yollandılar.